Şəhərdə şayələr dolaşırdı. Hırın və Mırtın baronu öz qəsrindən çıxmağa qərar vermişdi. Ümumiyyətlə, mən adətən borc istəməyə zəng vuranları blok atıram. Qardaşım, səni də bezdirmişəm, bilirəm. Həm bil ki, onun da axırı yaxşı yerə getmir. Bilirəm də söndür, ha. Tatdırıb qardaşım da söndürəbilsən, laf rahat. Qardaş, deyəsən, yenə işin səndən düşənə yığır. Amma Allaha and olsun. İnsanlar axın-axın onu səsləyirdilər. Məktəb vaxtı eşidirdikdə tez-tez erməni daşnaqları, torpaqlarımızı işlərdir. Siz gördünüz, 44 gündə nəsər onların daşnaqlarını verdiyi yerlərinə. Yola saldıq abrasını. İndi də Xankəndidə bax, qalıb daşnaqları qaparasında. Cumbul 7 Mart'tan itibaren kino teatrlarda.